Cuma günü Azərbaycan Mərkəzi Bankının rəhbəri Elman Rüstəmovun keçirdiyi mətbuat konfransı zamanı manatın devalvasiya etməyəcəyi ilə bağlı açıqlama verib. Mərkəzi Bankın rəhbəri bu barədə suala cavab verərkən deyib ki, devalvasiya ehtimalı ilə bağlı səslənən iddiaların əsası yoxdur. Bununla əlaqədar Quba Dibad oğlu öz Facebook hesabında məsələyə münasibət bildirib. Elman Rustemov açıqlama verib ki, devalvasiya olmayacaq və bunu dünya bazarında neftin qiymətinin bahalaşması ilə əlaqələndirir jurnalistləri və ekspertləri sosial məsuliyyətə dəvət edib. Əvvəla Elman Rüstəmov növbəti devalvasiya olmayacaq deyə bilər. Hər kəsin yaxşı yadındadır ki, 2014-cü ilin sonuna qədər Elman Rüstəmov israrla deyildi ki, devalvasiya olmayacaq. Amma 2015-ci ilin fevral və dekabr aylarının 21-də baş verən devalvasiyadan sonra Azərbaycan manatı 2 dəfə ucuzlaşdı. Yorasam o zaman sosial məsuliyyət istili yox idi. İkincisi Elman Rüstəmov belə sevinclə danışır ki, elə bil dünya bazarında neftin qiymətini özü bahalaşdırıb. Devalvasiya olmayacağını da neftin dünya bazarı qiymətlərinin bahalaşmasına görə Azərbaycanın valyuta gəlirlərinin artması ilə əlaqələndirir. Eyni zamanda onun əksini də təsdiq edir ki, qiymətlər ucuzlaşarsa devalvasiya da ola bilər. Əslində belə halları 2014, 2016-cı illərdə yaşadıq. 2020-ci ildə risklər artsa da devalvasiya siyasi qərarın təsirindən baş vermədi. Üçüncüsü, unutmayaq ki, manatın uzunmüddətli sabit, əslində ölü kursu iqtisadiyyatda ciddi problemlər yaradır. Yerli istehsalı və yerli neft ixracat potensialını zəiflədir, idxalı stimullaşdırır. Sahibkarlar və banklar çox ağır vəziyyətdədilər. Devalvasiya olmasa da banklar bağlanır. İndi deyə bağlanan 15 bankdan əhaliyə və biznesə 100 milyonlarla zərər dəyib. Hazırda bəzi banklar yenə də bağlanma riski ilə üz-üzədir. İzafi likvidlik problemi yaşayırlar. Onun bir səbəbi sahibkarluq mühitinin pis, digər səbəbi də faiz dərəcələrinin yüksək olmasıdır. Buna baxmayaraq Elman Rüstəmov uçot dərəcəsini qaldırır. Çünki özü də yaxşı bilir ki, ölkədəki faktiki inflyasiya rəsmi rəqəmlərdən qat-qat yüksəkdir. Nəhayət, 30 il ərzində bazar qüvvələrinin təsiri ilə formalaşan məzənnə siyasətinə nail ola bilməyən Elman Rüstəmov müstəqil və vətənnisəvən bankir olsaydı, Azərbaycandan uğurlanan gəlirlərin və sərvətlərin talanan büdcənin surağı, tanama cənnət, Wikileaks, Pandora dosiyalarından və landromaq kürü diplomatiyası hesablarından gəlməzdi. Beynaxalq Bankdan 5 milyard itməzdi. Olur ki, heç olmazsa albıraq sılıb susmaq lazımdır. Əgər ol varsa deyə Qubadiyevadə oğlu bildirib